bayramı. Her gün sizinle şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan dünya deve. Diyecek öz sözü koşul bize ve şahit olursun. Her ekskresif burada seslenen tam samimidir. Bizim sohbetler tam samimi. Hörmətli tamaşaçılarımız, əziz qonaqlarımız, xoş gördük sizi. Bəli, mən bu günləri doğrudan da yaxşı əhval-ruhiyyədəyəm. Çünki niyə də yaxşı əhval-ruhiyyədə olmayım? Burada əyləşən qonaqlarımızın hər biri, hələ orada da biri dayanıb. Hamısı dostlarımdır, çox istədiyim insanlardır. Və hər birinizi xoş gördük, xoş gəlmişsiniz söyləyirəm. Çox maraqlı qonaqlarım var, əziz tamaşaçılarımız bu günləri. Maraqlı mövzumuz olacaq. Bu səbəbdən də elə mən təşəkkürlərimi etmədən öncə istəyirəm ki, qonaqlarımı sizə təqdim edim. Çünki onların hər biri Azərbaycanımızda... Belə deyim də, sevilən insanlardılar, sevilən simalardılar. Elə mən başlamaq istəyirəm o tərəfdən. Azərbaycan Respublikasının əməkdar artisti, musiqili teatrın canlı sütunlarından həqiqi mənada onu qorumalıyıq. Özü belə ovcumuzun içində qorumalıyıq. Nahidə xanım Orucova bugün bizimlədir. Və digər qonağımız Azərbaycanda ümumiyyətcən fast food yeməklərinin yaradıcısı. Bahanesi deyək də, amma onu bir telaparıcı olaraq da tanıyırıq. Ceyhan bəy bugün buradadır, sizin də sabahınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Artıq sabahdan gün ortaya doğru gedirik. Və yaxınlarda nişan üzüyünü barmağına taxan, bəli, düzdür tortundan dadmamışıq, amma bu yaxınlarda nişan üzüyünü barmağına taxan, özdə biri var buralarda da, biri də var ki, sərhətlərdən, o tərəflərdən, bəli, gedirik də toya. Vəfa xanım Rəşidova,
Vəfa xanım Rəşidova psixologumuz buradadır. Hörmətli tamaşaçılar, siz deməli təşəkkürümü bildirim. Bizim proqramıma Rekord Günə Baxan Tumlarının, o cümlədən Rekord Məktəbli Kökələrinin sponsorluğu ilə baxırsınız. Azərbaycanımızın Tərtər bölgəsində yetişdirilir Rekord Günə Baxan Tumları, o cümlədən Rekordun Məktəbli Kökələri. Hədiyəsi hədiyə, dadı, ləzzəti də öz yerində. Deməli 100 manat, 50 manat, 20 manat, 10 manat, 5 manat civarında əskinazların 4-ə bölünmüş kopyaları həmin paketlərin içərisində. Bundan əlavə bir-birindən maraqlı məişət avadanlıqları da siz bu məhsullardan alanda qazana bilərsiniz. Təşəkkürlər Rekorda. Digər sponsorumuz Silikplaster maye divar örtükləridir. Evinizin, nəinki evinizin, ümumiyyətən, harada divar varsa, deyir o, görünən dağı bələdçi lazım deyil. Bizim studiyamızın divarları da Silikplaster maye divar örtüklərindəndir. Əvvəla, keyfiyyəti çox yaxşıdır. İkincisi də ki, bu kağız deyil. Yəni, ipək liflər var tərkibində. Parçadır bir sözlə. Həyət evlərində yaşayan insanlar bir mənalı bilsinlər ki, bu qaralma, ondan sonra nəmişlik, rütubət üçün çox əlverişlidir. İçəri ötürmür. İstiyə soyuğa qarşı izolyasiyalıdır. Səsə qarşı izolyasiyalıdır. Qiymətləri də çox münasibdir. Təşəkkürlər Silikplaster maye divar örtüklərinə. Digər sponsorumuz, hörmətli xanımlarımız, Lady Charm mağazalar şəbəkəsidir. Bakının bir sıra ünvanlarında Lady Charm mağazalar şəbəkəsinə rast gəlmək olar. Artıq Sumqayıtda da Lady Charm yeni bir mağazasını hörmətli xanımlarımız sizin ixtiyarınıza verdi. Qiymətlərində çox indirimlər var. Bu arada 50%-ə qədər indirimlər var hörmətli xanımlarımıza. Gedin Lady Charm-dan bir-birindən maraqlı istər ziyafət geyimləri, ayaqqabıları, çantaları, istərsə də gündəlik üçün geyimlər, ayaqqabıları, çantalar alın. Təşəkkürlər Lady Charm mağazalar şəbəkəsinə. Geyimimiz Ozandandır. 050-055-302-17-17 əlaqə telefonlarıdır. Hörmətli bəylərimiz, yolunuzu Zozandan salın. Saç düzümümə görə Karizma salonunda çalışan Miri ustaya təşəkkürümü bildirirəm. Hər gün salonun qapılarını belə tay batay mənim üçün asır və yuxusuna haram qatır. Ona buradan sonsuz təşəkkürlər. Bir qonağımız da var. Yox, onu ifası ilə dəvət eləyəcəm. Deyin görüm, necəsiz? Yaxşısız? Dünən də bir yerdə. Sumqayıta gəldik, biraz əhval-ruhiyyəmiz tam dəyişdi. Tam dəyişdi? Tam dəyişdi, çünki Sumqayıt axır illərdə çox gözəlləşib. Son vaxtlar mən özüm hətta gəldim, geçən dəfə Sumqayıt tanımadım Sumqayıtı. Adama xoş əhval-ruhiyyə təhsil edir. Gözəl, gəlirsən öz şəhərimizi Sumqayıtı bu cür gözəl görəndən sonra... Bilirsən ki, yaşamağa dəyər. Ələ asıl bilirsən ki, Sumqayıt dəniz qırağında olan şəhərdir. Yay gəlir də, adamın ürəyi dənizə tərəfdir. Çox güzəl. Dənizin tərəfdir, biz duyay olarıq dənizdə. Ona görə. Sən ürəyin təki dənizsən, neçə nahidən böyük arzular yoxdur, çox maraqlı. Şükür Allah, hər şey var. Amma görürsən, istirahat üçün nələr istəyir. Və sən necəsən? Siz danışdınız, mən uşaqlıq illərim xatırlandı, inanırsınız gözümün önündə canlandı. Çünki mənim uşaqlığım Sumqayıtda keçib, xalam gil burada yaşayır, biz həmişə qasırdıq, gəlirdi xalam gilə, nə var dənizə qaçacaq. Yo, yo, niyə kəsirəm ki? Mən uzağa gedirəm, o demək deyil ki, mən əlaqəmi hər kəsindən kəsirəm və yaxud daha bir də bura gəlməyəcəm. Həftə 8-9 onsuz da burada olacam. Bir sözlə, xoş gəlmişsiniz. Digər qonağımız var, onu da dəvəti eləyim. Dəvət eləyim, birazdan sonra ifası ilə dəvət eləmirəm, birazdan sonra ifasını təqdim eləyərik. Hələ bir gəlsin, görək necədir, keyfi əhvalın, nətərdir. Azərbaycan Respublikasının əməkdar artisti, Azərbaycanımızın əməkdar artisti mənim dayım, Yusif Mustafayev. İsmim, siz də gəlin, əyləşin Vəfa xanımın yanında. Xoş gördük sizi. Buyurun, əyləşin. Necəsiz? Siz necəsiz? Səbəl. Olar, əyləşdir. Siz necəsiz? Nə var, nə yox? Şükür Allah, var olasınız. Yaxşı olun. Bugün nə gözəl insanları yığmışam bir araya. Bayaqlarda həmin mövzunu danışırdıq. O aura, müsbət aura, müsbət enerji. Hal-hazırda hiss edirik də enerji. Gözəl bir enerji var. Var o, isməm sizdə. Var. Mənfə enerji yoxdur. Özə eşitdim başa, Allah qoysa, xanımı deyəsə, Allah qoysa, toy olacaq, özə xarica gedəcək toy. Yox, toy buradadır. Toyun tarixini də bilirəm. Demir, açıqlamıram əlbəttə. Elə şey olar. Toy burada möhtəşəm saraylarımızın birindədir. Toy olar, Yusif Mustafayev vurdu. Elə şey olar, ayıq isimlərdir. Özə ayağım güncildi. Ayağım güncildi. Onu... Bizim müqənilə ilə hamı onu deyir, yaxşı deyir, mən kimin toyunu oxuram deyir, ya ağlı olur, ya qızı olur. Əsas olur ki, Allah sonra başlayacaq. Vay, gündən kim etsən heç nəyə olmaz. Olar Allah. Allah heç kimə qismət eləməsin onu. İnşallah, Vəfa xanıma çoxlu-çoxlu uşaqlar arzulayıram. Təsəvvür edək ki,
Bir de görürüm ki, efendim 5-6 uşağı var. Yığılıb ev başına, ora dartır, bura dartır. Salın qabağına gəlirim verilişə. Yo, yo, lazım deyil, övəz edirsə. Işıqlandırır. Ben adamda necə tanış oldum, maraqlıdır. İndi deysən, valla, hamıya qəribə gəlir, olimpiya oyunları. Hər zaman, hə, insanlar bəzələ, əşi, nəyimizə lazımdır bu olimpiya? Amma mənim həyatımda bir böyük bir dönüş elədi olimpiya oyunları. O insan Azərbaycana olimpiya oyunlarını izləməyə gəlmişdi. Mən də olimpiya oyunlarını izləməyə getmişdim. Öz dövlətimin bəs o boyda tədbirdir, bəli, Azərkeşdə eləməyə gedirdim. Və orada nə tərsə oldu, səhsadır həm biz. Və sonradan gördük ki, söhbət əsnasında biz gördük ki, o da mənim sahəmin adamıdır. Bu laf bizi bağlamış oldu bir-birimizə. Sonra da döndü, getdi. Vətəninə, amma əlaqələr... Bir də qala bilmirəm. Neçə gündən sonra dedi qala bilmirəm. Əlaqələr, mən demədim də, o daha biraz, belə deyim də... Aktiv oldu. Aktiv oldu, hə. Amma ilk başta dəfə, xoşun gəlmişdi dizində. Həlbət dökü, həlbət dökü, hiss eləmişdi. Hiss eləmişdi, söhbətmiş tutdu, hiss elədim ki, bu insan nə qədər, mən də bir xüsusiyyətim vardı. O insan mədəni insana canımı çıxardıb verərəm, bax, məndə belə bir xüsusiyyət var. Nə olur olsun, amma mədəni olsun. Hiss elədin ki, bu sərməyət yollaşmaq. Hiss elədin ki, aa, nə qədər bu mədəni. Mədəni insan hər şey olur, nə mənada, o daxili zənginliyi olur da. Dedim, yox, bu mədəni insandır, bundan pislik gəlməz insana. Eyni zamanda da baxdım ki, Türkiyədə. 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 Əmiz oldu. Baxdım ki, hə, əmiz oldu. Əmiz oldu. Əmiz yoxdur, hansı ölkədə, hansı irqanlarlıq. Amma gözəl əsas insan olsun. Biz bu da çox rahat bildirik ki, xarici ölkələrinin evlilik düzgün deyil, nəmi pis baxılır, amma əslində deyil. Amma bir növ desək, özü bir böyük bir xeyirdir, qanı qaçışdırmaq, özü bir, yəni özü bir güzəl bir şeydir. Bu dəqiqə çox rahat bildirilər. Niyə xarici vətəndaşlarının ailə qurursan, bilə də ki, sevir ailə qurur, burada nə var ki? Sevgi varsa. Bir də ki, məsələn, orada mən hiss edirəm ki, bunun ailə dəyərləri yüksəkdir, məsələn, anasına hörməti var. Ailəsinə, dedim, yox, bu anasına hörmət eləyirsə, demək mənə də hörmət eləyəcək. Onlar necə qarşıladılar? Valla, onlar o ailə deyirlər ki, biz fəxr edirik ki, bizim gəlinimiz Azərbaycanlıdır. Azərbaycanlıdır, bəli. Həqiqətən bunu deyirlər. Yusuf ərim, vəfa bir tərif edin, bir ağız. Məsəl üçün, vəfa xalım üçün, nə tərif edin? Bir də mahnı sən üçün oxumaq istəyirəm burada. Biraz xoğdan bir tərif edin canlı-canlı. Gölüm mahir... Oğuz be. Sen mənzə onu bir tərif edə. Qardaşın adı nədir? Sizi bilə... Ahmet bəy. Bir bəy tərif edə görək, Ahmet bəy. Ahmet bəy, Vəfa xanım. Sizi qoşa qarıyasız. Bir bücdən yarıyasız. Balat eli darıyasız. Görüm sizi xoşbəxt olasız. Əzim ocağızda. O da olsun ocağızda. Bu toyuzdan bir 9-10 aydan sonra bir şirin bala gəlsin. Otursun qucağızda. Yətər. Yətə toyun açılsın, Yusuf müəllim edir. Valla, mən artıq ona beynimə, sən deməsin, ürəyimdə onu fikirləşirdim ki, tez bir ilişdən sonra... Burada olanda toy əralı. Burada olur, biri burada olacaq, biri orada. Türkiyə gedəmirəm, sabaqa minəmirəm, amma burada inşallah olur. İnşallah burada olarsınız, Allah'ın kömək. Məsələn, ailəlik sevgi, məhəbbət üzərində qurulanda... Bax, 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 o gözəldir. Vəfa xanım, sən insanlar var həmişə görürsən, insanda o zahir gözəlliyi axtarır. Amma əsr gözəllik insanın o daxili gözəlliyidir. Məsələn, mən bu insana baxıram, bu insanın nə qədər, nələr danışdı bu insan? Demək, bu insan ailənin gözəl idarə edəcək. Bəli, gözəl ana olacaq. Yəni, ağırlı qadındır. Allah səni xoşbəxt edəsən, bala. Amma bax, bir-birizi qısqanmazsınız. Yox, bala. Nə qəşəy deyidiniz ona? Mən elə başa düşürəm ki, qısqancılıq nədən qaynaqlanır? Bir insan, indi siz yaşda bizdən böyüsünüz, sizin daha həyat praktikanız çoxdur, düz deyirsiniz. O qədər belə şeylərlə rastlaşmışsınız ki, ailələr də məsələ o şeylərin üzərində çox hallarda dağılır da. İnsan birinci daxili o öz inamı, özünə inamı olmalıdır da, özünü tanımalıdır ki, qarşındakını da hər bir saniyədən bir qısqanmasın, bu da var. Yoxdur biz sizdə? Yoxdur desə, onda mən normal adam deyiləm, ya? Onda mən normal adam deyiləm. Onu mən, belə deyim də, çərçivəyə sala bilirəm. Onu mən normalda, belə deyim də, ağlımla idarə eləyə bilirəm.
onu mən abartmıram, onu mən məntiqə daha çox əsaslanıram. Ona görə də o problemi şükür ki, hələ yaşamıram. Bundan sonra heç kim zəmaneti bilmirəm nə olacaq. Amma indi şükür ki, hələ ağlım başında. Hələ ağlım başında. Belə eləyək də biz Yusif Mustafayevdən, əməkdar artistimizdən bir ifa təqdim eləyək. Biraz əhval ruhiyyə dəyişsin. Ondan sonra elə bax bu şəkildə də davam edərik. Yusif, mən buyurun. Gülen
müəllim, buyurun, əyləşin. Deməli, bir məsələni, demək, Yusuf müəllim oxuya-oxuya fikrim bir məsələnin yanına getdi. Adətən, tutaq ki, hansısa bir qız olur ki, bir də görürsən ki, müəyyən bir yaşa gəlib, indi bəxt talihdir, bu heç birimizin əlimizdə deyil. Bəxt açılmayıb, tutaq ki, ailə qurumayıb, evdədir. Soruşanda ki, deyirək şey, bu hara çıxır, bunu kim görür? Xüsusən bölgələrimizdə olur bu şeylər. Amma deməli, çıxmaq lazımdır. Bax, öz aramızdır, Vəfa. Sən həmən günü evdə otursaydın, öz aramızdır da, evdə otursaydın, yıxılıb yatsaydın, sən o qismətini qaçırtmış olacaqdın. Deməli, getmək, gəzmək lazımdır da. Bir cəmiyyətdə gözəl bir tədbir izləməyə gedib. Atalarımızın bir yaxşı deyimi var, deyir ki, eşələnən toyuq az qalmaz. Valla da, axtaran tapar. Allah səni xoşbəxt eləsin. Məsələ, bu da ki, axtarmıyız da. Yox, o qismət. O qismət deməkdə bilərdim ki, başqa bir ölkədən ölkəmizə qonaq gəlib, sırf bizim olimpiyada. Və səni sevəcək. Və biz qarşılaşacaq. Mənim də, siz bilirsiniz, tanıyanlar bilir ki, mən yanıma, ətrafıma hər adamı buraxmaram da, o seçmə insanlar olar ki, mən onlara... Ürəklə getmişsin o tədbirə, yoxsa belə ürəksin? Ürəklə, sevə-sevə, valla sevə-sevə, işdən çıxmışdım, yorğun idim. Dedim ki, bir gedim də mən də izləyirim, mütəmadi olaraq izləyirdim, voleybolu özləm. Yəni, belə bir şey, yəni, ağırma gəlir, nəyə görə, voleybolu da nəyə görə həvəsim var idi? Çünki biz universitet vaxtı biz voleybol komandasında olmuşum. Bu səfər gedərsə, formula gəlir. Baxaq tamaşaçılarımız, hürmətli tamaşaçılar, 88-72 bilirsiniz Azərbaycanımızın daxilindən. Bütün bölgələrimizdən bizə yazıb göndərmək üçün SMS nömrəmizi, o nömrəni yaddan çıxartmayın. Sadəcə Azərsil müştəriləri bizə yaza bilirlər. Amma digər nömrələrimiz var ki, bax, aşağıdan görürsünüz, bu nömrələrlə bizə səsinizi, sözünüzü çatdıra bilərsiniz. Məsəl üçün, ilk SMS-imiz 77-07-dən gəldi. Salam Samaradan yazdıq, qonaqlarımızın hər birini salamlayırıq. Uğurlar hər birinizə, təşəkkürlər. Rusiyadan, Samaradan bizə bir izləyicimiz yazdı, göndərdi. Yenə 11 SMS-i ardı-ardıcılıqla göndərib. Kimdir bu? Xahiş edirəm, oxuyun 0269 nömrəsindən və bizim bu nömrələrimizə zəyin vurmayın. Əziz tamaşaçılarımız çətinlik çəkirik. 2468 bizə yazır. Haradan yazır, göndərir. Bunlar da Rusiyadan yazırlar bizə. Salam sizi Nijni Tagil'dən izləyirik. Qonaqlarınıza salamlar, uğurlar arzuluyuruq. Hər şey süperdi. Bax, belə bir SMS yazır, göndərir izləyicimiz. Türkmənistandan 83-45 nömrəsindən uğurlar arzulayanlar var. Vəfə xanım, təbrik edirlər. Xoşbəxt olsun, Vəfə xanım. Aha. Sonra digər bir SMS-imiz haradan gəlir? Bu SMS-imizi Zeynəb xanım yazır, Novorossiyskidən yazır bizə. 63-10 nömrəsindən yazır, göndərir. Təşəkkürlər Zeynəb xanım, təşəkkür edirik sizə. Və hürmətli tamaşaçılarımız, SMS yazmaq istəyənlər üçün nömrələrimiz aşağıdadır, buyursunlar. Bu nömrələrlə bizim də əlaqə saxlasınlar. Bir SMS-imiz yenə Rusiyadan 64-82 nömrəsindən, Özbəkistandan Buxara şəhərindən 43-46 nömrəsindən, Almaniyadan 60-11 nömrəsindən, Münhen şəhərindən. SMS-lər çoxdur deyə tez-tez oxuyuram. Yenə Rusiyadan 99-55 nömrəsindən, Kislovodskdan 83-39 nömrəsindən, 30-62, bunlar da bizə yenə Rusiyadan. Yox, çox üzr istəyirəm, Aktau şəhərindən yazırlar. Deməli, Qazaxıstandan yazırlar bizi, Aktau şəhərindən. 30-62 salamlayır bizi, kefimiz açıldı, gördük sizi yazır. Təşəkkür edirik, əsas odur. Sonra 08-18 bizə Rusiyadan yazıb, Rus dilində yazıb, amma yazır ki, Allahdan hər birinizə can sağlığı arzuluyuram. Bizə Moskvadan yazır bu izləyicimiz. Əlbəttə bilirəm, ha, Yusuf müəllim. Elə şey olar, Rusiyada bilməyim. 21-55 bizə yenə Qazaqistandan yazır. Samir, necəsiniz? Sizə Qazaqistandan çoxlu salamlar. Çox sevirik 21-55 nömrəsindən. Əslində, qoşaq, bir tamaşaçımız var telefon xəttində. Pərviz bəy Bakı şəhərinə zəng vurub. Alo. Yəqin, Vəfə xanımı təbrik etmək üçün. Alo. Bəli, Pərviz bəy, eşidirik sizi.
Alo. Eşidirik sizi Pərviz. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necə Samir müəllim, keyfiniz əhvalınız? Vallahi səsinizi eşitdik, yaxşı oldu. Yusuf müəllim, başda olmanın bütün qonaqlarımızı hamısını səmimi qəlbdən ürəkdən salamlayıram. Vallahi mən dünə efirə qoşulmaq istədim bu sabah verilişində də, Əminə xanım xatunun verilişində. Yusuf müəllimin qardaşı orada qonaq idi, Natiq Mustafayev. Dünən mən o verilişi izləyirdim. Valla dünə də çalışdım nə qədər ki düşəm. Ümumiyyətlə, hər dəfə nə qədər çalışıram ki düşəm, düşənmirəm efirə. Amma büyüm xoşbəxtlikdən, yəni bu gözəl gün mənə qismət oldu. Valla elə bir ürəyimdən keçdi, biz sizə zəng eləyən bir, elə bilə bir hal-ahval tutam yəni. Bu məqamı çoxdan gözləyirdim Samir müəllim. Təşəkkür edirəm. Bizi də efirə qoşan o xanıma da minnətdaram, Allah razı olsun. Sizə də çox sağ ol deyirəm. Yusuf müəllimi şəxsən salamlayıram. Yəni ona böyük bir müğənnidən əlavə bir sənətkar kimi, sənətçi kimi, böyük bir dahi insan kimi hörmətim var. Var olma. Təşəkkür edirəm sənə, çox sağ ol, çox sağ ol. Yusuf müəllim, əməkdaşlarımız mənə söyləyirlər ki, Cəlilabaddan zənglərimiz saysız hesabsızdır. Bəli, bax, Tümenindən zəng vuranlar var indi, Özbəkistandan zəng vuranlar var. Sadəcə vaxt etibarilə görə biz çox tamaşaçılarımızı efirə qoşa bilmirik, amma aram sıram söylədim ki, tamaşaçılarımızla danışaq. Nadir xanım, teatrda nə var? Bir bax, haycan, səni yaxşı gördük, arıqlamsan, gözəlləşmisən. Görürsən, Ceyhan əlindən yapışıb, əlini buraxmır. Teatrda yaxşıdır hər şey. Salamatçılıqdır, şükür alın. Bilsən ki, ilin axırıdır, yəni sezonun axırıdır. Biz olan qalan tamaşalarımızı təhvil verməliyik. Bəli, qızğın məşqlər gedir ki, biz o tamaşalara təhvil verək. Yəni, bu il təhvil verək tamaşaçılara. İnşallah yeni sezondan premyeralar. Artıq bir aydan sonra, iki aydan sonra bağlanır. Hə, iki aydan sonra, bəli, Mövsüm bağlanır. Hələ biz İran... Çox Ceyhan Zeynət gözəli. Təklif var, layihə var. Sənədli film var, bədi film var. İnşallah. Çox möhtəşəm layihələrimiz var. İnşallah Allah üçün. İnşallah. İnşallah. Mən də deyirəm, bunlar niyə gecə gündüz bir yer? Görürsən mi? Məsələ var, bunları bir-birinə bağlayan. Torbada bir şey var. Hətta torbada bir şey də var. Ha, yoxdur, o mənada yoxdur. Belə. İnşallah umurlarımız bu olsun. Mən də oradan da darıxmışdım siz üçün. Mən neçə vaxtı bilsək yardım. İki aydır mən səni görmürəm. Çox darıxmışdım. Səhəti ilə bağlı Nadiram gələ bilmək. Mən sumqayıtlar üçün, mən mənim yaxınlarım üçün, mənim qovumlarım üçün öpürəm hamısını, salam deyirəm, salam diliyirəm. Can sağlığı, bu səhər, bu sabah hamımızın üzünə xoş açılsın. Yəni, həmişə can sağlığı olsun. Maşallah, sumqayıt məyəqə adama birləcəkdir. Ay, İş yerində, hər yerdə bağlamışlar. Allah var baş üstə. Gəncləri də görürük, Yusuf mənim, fikir verir, dəyişiklik var, tam. Düz deyirlər, Sumqayıt gənclər şəhəridir. O da oradan da gənclər, gənclərə baxırsan. Həmişə olub belə, oradan da. Bax, mənim cavanlığım burada keçib. Mən demək olar ki, burada bayalar vəfə xanım dedi, mən müdaxilə eləmədim. Acə, mən də burada böyümüşəm, çünki bizim qovumlarımız burada hər, deməli, tətil, yay, qız, biz gəlirdik Sumqayıta. Burada oynayırdı, yayda dənizə gəldi, qışda gözəl qar var idi burada Sumqayıta, qar topu oynayırdı. Yəni, o yadımda da, o yadımda da. Uşaqlığım burada keçib, biz burada böyümüşük. Və sonra da institutu bitirən mən təyinatımı götürdüm. Olur artıq. Olmamışsınız. Yox olmamışam. Bugün gedib gəzəm. Mən istəyirəm birəndə təyinatımı götürüb Sumqayıt teatrında işləmişəm. Yəni gəncliyim də burada keçib, cavanlığım da burada keçib. Nəyə qədər baxları? Burda hazırdır artıq. Hazır olur. Buradan şükür gedirik ora. Gedirik. Hamımız gedirik. Bəli, reklamlarımızın vaxtı zamanında efirimizdə əz tamaşaçılarımız reklamlardan sonra günümüzün mövzusu var. Mövzumuzu da açıqlayacağım və sizin SMS-lərinizi gözləyirəm. Reklamlar. Bəli, əziz tamaşaçılarımız, sizə danışmaq istəyirəm rekord günə baxantımlarından. Azərbaycanımızın barlı, bərəkətli Tərtər bölgəsində yetişdirilir rekord günə baxantımları və rekord məktəbli kökələri. Ekoloji cəhətdən çox müasir Avropa standartlarına uyğun qablaşdırmaları ilə süfrəmizə gəlir. Xatırlatmaq istəyirəm ki, rekord digər tumlar arasında fərqlənir. Əvvəla dadına, ləzzətinə görə, digər cəhətdən şübhələmirəm ki, hədiyələrinə görə də rekord fərqliliyini qoruyur, saxlayır. Hədiyələr nədən ibarətdir? Deməli, bax, bu paketlərin içərisində hamısında hədiyələr var. Ütülər var, fenlər, şirə çəkənlər, toz soranlar, ət çəkənlər, ondan sonra toz soran, paltaryon maşına qədər siz rekord tumlarından çırtladığınız zaman qazanc əldə edə bilərsiniz. Bununla yanaşı rekord günə baxan tumlarının içərisində 100
100 manat, 50 manat, 20 manat, 10 manat, 5 manat civarında eski nazların 4'e bölünmüş kopyalarını da görürsünüz. Baxın, bu dörtlüyü tamamladıqdan sonra istediğiniz markete yaxınlaşıb nəqd pul kazancınızı da elə anındaca tələb eləyə bilərsiniz. Mən rekordun məktəbli kökələrindən danışmaq istəyirəm, hörmətli valideynlər. Məktəbli kökələrindən bilirəm ki, nəinki uşaqların elə sizin də xoşunuz gələcək. Madam bunun tərkibində tərtərin südü, qatığı, qaymağı, kənd yumurtası, buğda unu varsa, niyə də biz bunu uşaqlarımıza və böyüklərimizə məsləhət bilməyək? Alırsınız, yeyirsiniz və dadından doymursunuz. Bununla yanaşı siz bundan bir korobka alırsınız, qoyursunuz evə, hər gün uşağınızın çantasına ikicə dənəsini qoysanız, arxayın qalacaqsınız ki, uşaq məktəbdə ac qalmadı. Təşəkkürlər rekord tumlarına və təşəkkürlər rekord məktəbli kökələrinə. I keep hearing you're concerned about my happiness, but all that thought you're giving me is conscience, I guess. If I were walking in your shoes, I wouldn't worry enough. Are you and your friends are worrying about me? I'm having lots of fun. Counting flowers on the wall, that don't bother me at all. Aa, sən bunları deyirsən qızım. Düz deyirsən mənim ağıllı qızım. Əgərsə biz rekord tumları almamışıqsa, deməli evə bazarlıq eləməmişik. Gəl belə eləyək. Bu səbişin. Bu təpişin. Bu pəpişin. Bu lətişin. Davam edirik əziz tamaşaçılarımız, çox qısa bir reklam aramız oldu. Reklamlardan sonra o qədər SMS-lər gəlib ki, deməli bizə əvvəla Səliyandan, İlgis müəllim sizin də dostunuzdur, mənim də dostumdur. Mən deyir, sizin sayənizdə tanımışam da o insanı. Var olasan. Cəlilabada çəkilişə gedəndə, bəylər müəllim. O mənim elə bir dədəyimdir orada. Bax, 10 nəfər qonağına gedirəm, deyənmalı, süfrə asılmalıdır. Hamı yeməlidir, necə lazımdır, bir qəşək. Və müəllimin bir Fərid, onun gözə bir mark zadı var, belə geyin zadı var, dükkanı var, belə mağazını var. Geyindirir, kezindirir, yola salır bizi. Ya hamını. İnan hamını ya, bax kim nə istəyir, götürsün 500 manat, 1000 manat. Siz ki onu dəyərləndirirsiniz, dilinizə gətirirsiniz, unutmursunuz, o sizin özəlliyinizdir. O sizin böyüklüyünüzdür. Çünki gözəl insandı və inşallah ki, sizlə tanış olarsa. Sizə nurani bir insandır belə, elə Allah qala onu öz mələkim yaladı, bax, bir boy buxum, belə ax saç. Bəylər müəllim, salamlar sizə, Allah bağlarım, mənim olasın. Yaşa, yaşa. İnşallah. Mən bir əmanətim də var, qalıb bəylər müəllimdə, gedib çıxa bilmirəm buralara. Sonra baxaq görək ki, bəylər müəllim, Buzovnadan Vəfa xanım, Naridə xanım sizi təbrik edir. Xoşbəxt olsun deyir. Qonaqlarınızın hamısını salamlayırıq. Bunu kim yazır bizə? Bütün verilişlərinizi izləyirəm Samir bəy. Allah məni cavan eylə. Hörmətlə Faiq Adessadan yazır bizə göndərir. Adessadan İsmərim Allah məni cavan eylə istəyir. Sonra bizə nə yazırlar? Samir bəy necəsiniz? Qonaqlarınızın hər biri gözəl görsənir. Nahidə xanımı salamlayıram. Onun tamaşalarını çox bəyənirəm. Yusuf müəllimi görməyimə çox şadam. Vəfə xanıma, Ceyhan bəyə salamlar. Kim yazır? Əslən, bunlar Füzuli rayonundandılar. Amma bizə Pərvanə Perimdən yazır. Perimə Pərvanə xanım. Perimdən yazır, Xuraman xanım yazır, bizə göndərir. Xuraman xanım, təşəkkür edirik sizə. Azərbaycanımızın bütün regionlarından SMS-lər bildirim sürəti ilə gəlir, yəni biləsiniz. Samaradan Tural yazır bizə 10-20 nömrəsindən salamlayır. Nadə xanım, hər kəs söylüyor ki, Nadə xanım yaman arıqlayıb. Yəni, yaxşı, özü-öz formaya sanıb özünə, gözəl. Hələ, söhbətlər var. Hələ, bu harası dedi. Nadə xanımın gözəl bir lahiyyəsi var. Lahiyyəsi var Nadə xanımın. Tam fərqli bir olacaq. Verişdən sonra evə gedəcəksin, yəni biraz onu fikirlər. Dəniz qırağına gedirik. Yox, verişdən sonra dəniz qırağına gedirik. Şimdi, gedirik, sözün açılı var. Mən özlərinə yoldaş edəyimlər. Nə yazırlar? Qonaqlarınıza salamlar. Nahidə xanıma, Vəfə xanıma. Nə yazırlar? Çox sevirik sizə, Allah razı olsun. Kim yazır bunu bizə? Rusiyadan yazırlar, əslində, amma yazmıyorlar. Hansı şəhərdən yazırlar?
Ceyhan Bey çok soruşurlar ki Ceyhan Bey'in verilişi niye dayandı? Verilişi niye dayandı? Biraz işlerle bağlı dayandırdı. Hem de yok, hem de ki bilirsiniz o benim verilişim üçüncü verilişim kanalı kanalda gider, o kanal bağlandı. Ondan sonra ama bu dəqiqə hal-hazırda böyük bir layihəm var, böyük bir verilişim var. İnşallah layihə hazırdır, çəkilişlərə başlamışıq, ekip olaraq başlamışıq. Kanalların birində yayınlanacaq, hələlik sürpriz olsun. Amma sentyabr ayından möhtəşəm bir verilişim başlayır. Həm show, həm talk show verilişdir, həm musiqili, mətbəx, dizayn, hər bir sahədən olacaq. Möhtəşəm bir verilişdir. Nə gözəl. İnşallah sentyabr ayından tamaşaçılara təqdim edəcəyik. Bəli, möhtəşəm veriliş olacaq. Ceyhan Bey'e sponsor lazım değil maşallah. Ceyhan Bey'in... Dutta ki buradan çıkardı, Avda Dünya'ya da gidebilirik. Ha, orada gidebilirik. Burada mı? İnanırım ki... Sumqayıt'ta yoktu. Sumqayıt'ta ama düşünürük. Tamir Bey. Aslında bize teklif gelmişti Bulvar lahiyasında. Düşündük burada inşallah Sumqayıtlar sonra yaradaq Azerbaycan fast food'unu. İnşallah bu dəqiqə çalışıram onun üzərində. Qismət olsa Sumqayıtı da Sumqayıtlar üçün yaradır öz fast foodlarımızı. Yerli fast foodlarımız, yerli yeməklər. Bəli, biraz fast food biraz kırda bir anlayış gətirməyəsin, məlumat çatdırım sizə. Fast food deyəndə biraz hamının biraz düşüncələrində dəyişiklik olur ki, fast food yeməkləri biraz artıq kilo verir, düzgün qidadır, ziyanlı deyil. Amma mən bunu demək istəyirəm ki, yəni bunu hamı bilsin, mənim yaratdığım fast foodlar öz dədə-babamızdan qalan, milli, düzgün, halal öz məhsullarımızdan düzgün formada hazırlanan qidalardır, günlük hazırlanan qidalardır. Bir də ki, fast food deyəndə öz mətbəximiz, dədə-babadan yedilərimiz, fast food tez hazırlanan, fast food tez hazırlanan Yusuf müəllim, tez hazırlanan qida məhsullar, tez hazırlanan yeməklər. Yusuf müəllim evdə yaxmaz deyərlər, anamız əmrə yaxardı məsələn, tez gətirdiyərdir. Bəli, qutablarımız, qatlamalarımız, bükmələrimiz, dürümlərimiz, kökələrimiz. Yığın çörəyən arasında pəndir qoyurdum, pəndir qoyurdum. Mənə deyirlər ki, eləsi var, göygərdə pəndir var. Var, var, var. Mənə deyəndə ki, Azərbaycan fəsbutu yoxdur, dürəm Azərbaycan fəsbutu dədə-babalarımızdan, çobanlarımız artıq dağa gedəndə çoban dürümü hazırlayanda xaricilərin xəbərləri yoxdur fəsbutdan. Mən sadəcə dədə-babadan qalan bizim milli adət-ənənəmizi çarxmıyam. Yumurta yuxanın arasında. Yusuf müəllim, sadəcə biraz imicin dəyişmişəm ki, gənc nəsilə xaricilərə çarxsın. Allah köməyən olsun, bala, çox gözəl. Ürəyini istədiyiniz vaxt gəlir. Çörək isimdə. O qədər yaxmaz, qət çörək yemişik ki. Qonaqlarımıza Aktavdan salamlar. Agün xanım yazır bizə. Agün xanım, təşəkkür edirik sizə. Yusuf məhəm, onun ləzzəti bir başqadır. Deməli, biz Qarabağda olanda nənəm göndərdi quş otarmağa. Onlar hinduşkaları xüsusi otarıb otarırsan. Bir dənə təndir çörəyinin yarısını kəsirdi. Qoyurdu belə torban var idi onun içində. Bir az da yox, pendir yox. Pendir olun, sən bəxtə vərifən danışırsan. Qənd. Qəndlə çörək. Bəli. Bir ləzzət edir. Məsələn, mənim indi yadıma düşür, ərdən danışırım öpürdən. Məsəl üçün, gün ortada çox belə Əli Bolxanım evdən, Allah rəhmət eləsin. Gün ortada gəlirdi ki, yemək hazırdır, çox yemək pişməzdi. Götürürdü bir boş qab zoğal mürəbbəsi. Zoğal mürəbbəsini təzəb edir, indi kimsən qabanı qoysa. İndi uşaq yiyər onu. Yanına da yağ. Bir para təndir çörəyi, sən gün orta yeməyin hazırdır. Həqiqətən, nə bilmi, nə var idi? Xüsusən o pişəndə, varinə pişəndə onun üzərindəki köpüyü vardı. Onu sürtürdük, çörəyi yiyirdi çox vaxtı. Sans bölgədən? Evdə pişəndə Allah'da da ki, maroza zətin yiyir. Allah hər kəsin, bəli, Allah hər kəsin evində ruzi bərəkət eləsin. Bilmirəm, eşitmişsiniz. Vəfa, sən hazırlaşmalısan, ha? Yəni, orada, yəni hara? Türkiyə hansı bölgədən ilə? Biz yaşayacaq Ankarada. Ankarada, bəli. Amma Antepli dilərdə. Antepli, bəli, Antep fıstığı. Yeməklərimizin oxşarlığı var. Antep fıstığı. İnanırsınız necə, bəxtimdən elə oldu. Necə? Onlar da bizi kimi, yəni, mətbəxtləri zəngindir. Antepliyərin mətbəxi zəngindir. Yiyəndilər, ətə üstünlüyü verəndilər bizlər kimi. Sən olaq, fıstırdan bol olaq. Düşürəm, düşürəm. O tərəfdən də, yəni, bəxtim gətirir. Hər ay fıstır göndərəcəm sizin üçün. Antep fıstırı gəlsin. Axırın gəlsin, axırın gəlsin. Axırın gəlsin, qıza gözlər, qıza gözlər, qıza sağ-salamat gəlsin. Maşallah. Deməli, sizə şeir söyləmək istəyirəm. Əslində, ayın inşallah 12-15 arası biz başlayırıq başqa ölkədə inşallah. Bunun klipinin çəkilişlərinə mən çox təşəkkür edirəm. Bir dostumuz var.
bu məsələdə mənə çox belə ürək-dirək verdi, maddi mənəvi. Dəstək oldu, Allah ondan razı olsun. Mən Nazilə xanım səfərliyə təşəkkürümü bildirirəm. O cümlədən İbadət İsaqoğluna, orada xüsusi ifa var ki, İbadət qardaşımız ifa eləyib. Və bir də bu minusa görə Cabbar Musayevə təşəkkürümü bildirirəm. Yəni, üçünün də üzərimdə haqqı var. Yəni, belə məsləhət gördülər. Bir yerdə işlədik. Ortalığa nəsə çıxartdınız? Ortalığa indi çox gözəl, qulaqsa. Ona deyin, gəlməsin. Hərdən pəncərədən göy üzündə uçan təyyarələrə baxıb elə köks ötürürəm ki deyirəm adam minə bu təyyarələrə baş alıb çıxıb gedə və hər şey təzədən başlaya buraxdığı səhvləri bir də təkrar etməyə. Kərvanım çıxıbdı yola, ona deyin, gəlməsin. Uzağam o keçən yola, ona deyin, gəlməsin. Yeddi bahar, yeddi payız, yazı, qışı başa vursun, sevincini, kədərini cəm eyləsin, daşa vursun. İstəmirəm bu ürəklər ömrü boyu qoşa vursun, ona deyin, gəlməsin. Çəkdiyi əməyi içsin, dayağı, köməyi içsin, açdığı hər sabahında, yunduğu hər gecəsində yuxusu, istəyi içsin, varsın, axtarmağa geçsin, ona deyin, gəlməsin. Soruşmasam məni məndən, nə yaxından, nə özgədən. Gül toplasın hər çəməndən, topladığı ömür kimi səpələsin gindən-gindən. Bir könül bulub əkməsin, bir baxça dərdi çəkməsin. O ağlayan sevdasını bələ yalıb bələsin, ona deyin, ona deyin, gəlməsin. Haqlı, haqq istəyəndə günahkar boyun əyər, yar var, yola döşənər, yara yalvarar deyər, ona deyin, getməsin. Mən hamıya deyirəm, onu tanıyan kəslər, ona deyin, gəlməsin. Məni belə görəcəksə, zəfərinə güləcəksə, mən öləndə gələcəksə, ona deyin, ona deyin, gəlməsin. Ona deyin, gəlməsin. Təşəkkür. Bəyəndiniz yoxsa yox? Çox duyğusal.
Göndərərsən nişanlıva. Göndərərsən nişanlıva. Mən buradan Cabbar müəllimə də salamlarımı çatdırıram. Çünki əziyyətləri var. Nazilə xanıma da, İldar Ələkbərova da təşəkkür edirəm. O da bu minusu təqdim elədi. Yəni, hamımızın əziyyətimiz var. Mən elə bilirdim, şehir tükənməzdə, elə gedəcək. Gedəcək? Məndə bax, elə... Qəlb, baba, mən də eyni hissi yaşadım. Deyirəm, aha, bitdi, yəni o qədər. Təşəkkür edirəm. Qəşəyik. Sağ ol, sağ ol, Ceyhan bəy, çox sağ olsun. Ən önəmlisi orada dayanmada, davam elə, davam elə. Əgər sevilirsə, davam elə. Təşəkkür. Çünki ürək var. Ümumiyyətlə, hər mahnını, hər bir şeiri, ümumiyyətlə, hər bir obrazı, rolu oynayanda, yəni ürəkdən gəlməsə, onun tamaşaçını heç cürə inandırmaq olmaz. Əgər ürəkdən gəlirsə, o tam başqa bir aləm olur. Tam başqa. Əslində, insan özü oxuduğu mahnını, özü oxuduğu söylədiyi şeiri, adam özü bilmir də, nə yerdədir. Onu yaşayırsan. Məsəl üçün, qıraqdan bu, məsəl üçün, sizin kimi dəyərli qonaqlarımızın başqa, Mikail demək var, hər səhər bizim mənim həmkarım, hər səhər bu şeylə görə mənə yığır ki, Samir bir həvəsə düşmək istəyirəm. Axtarışda həm ki, buna oxşayan bir şeyir. Səyəd Əlizadə mənə göndərdi, onu yoxunu istəmirəm. Telli Pənah qızı göndərdi, göndərdim ona, bunu yoxunu istəmirəm. Axıda olacaq, dedim, ala verirəm sənə, biraz da sən denən. Öpürəm mən burada mənim qardaşımda. Yusuf Məli, biz bugünləri bir mövzumuz var, o barədə danışacaq, amma sizdən ifa istəyirəm. İcazə inəsən, mən burada Sumqayıtda bir dostum, zahar dostum var, onun qızı Nərgiz bala oturub evdə, məni gözləyir. İcazə edəm, bir gözəl baladır, bir şirin baladır, Nərgiz balanı mən burada salamlayıram. Və ona söz vermişəm, ikicə bənd, iki bənd yox, ikicə kəlmə bir onun üçün bir canlı mahnı oxumaq istəyirəm. Buyur. Nərgizim gülü balam, mənim şirin dili balam Nərgizim gözəli balam, hamıdan qəşəy balam Nərgizim gülü balam, mənim şirin dili balam Nərgizim gözəli balam, hamıdan qəşəy balam Allah saxlasın, Nərgizim balamızı Zahar papanı Allah saxlasın. Allah saxlasın. Yusuf, buyurun, ifa təqdim edək sizdən Sonra mövzumuzu söyləyəcəm, burada görək nələr olacaq
geçen gün kışın yollarda kalır. Her öten gün geçen götürem geldiğimi seve seve bu dünyaya ben verdim geldiğimi ağardıram saçlarımı itirirem geldiğimi artık ömrün yarısıdır bu da talih yazısıdır yoldaş olup dostluğa da yol gedirem bu dünyadan yol gedirem, yol gedirem bu dünya. Teşekkürler. Emektar artist Yusuf Mustafayev, Esin Aşaçlar. Reklamlarımız da efirimizde reklamlardan sonra devam edecek. Aşaçlarımız size danışmak istedim. Rekord güne bakan tümlerinden. Azerbaycan'ın... Devam edirik. Devam edirik əziz tamaşaçılarımız. Çok kısa bir reklam aramız oldu. Ama təsəvvürümüzü gətirin ki reklam arasında burada neler söhbətler oldu. Demek reklamlar arası video çektik, Instagram'da paylaştık. Samir Bayramlı DTV, yani səhifəmizin adı belədir. O yani televiziyamızın səhifəsi, bizim verilişimizin səhifəsi Samir Bayramlı DTV. Orada video çektik, paylaştık. Ondan sonra şəkil çektik, paylaştık. Düzdür, hamını düz tağ elədi ama vəfa. Nəsə orada bir hərif səhif elədi, çatdırmadıq. Yusuf müəllim Instagram'da yoxdur. Deyirəm, Yusuf müəllim, Instagram'dan yaxşı hədiyələr olur. Sizi izləyicilərimiz orada sizi axtarlar. Yusuf müəllim də yəqin fikirləşib bugün oğluna deyəcək, ona bir Instagram səhifədə açılacaq. Az başım, az başım, ağrımaz başım. Mənə Instagram lazım deyil. Mütləq lazımdır. Cihan, sən Instagram'da necəsən, Instagram dostlarını izləyir. Mən Ceyhan Nur Official. Ceyhan Nur Official. Ceyhan Nur Xətəşadı, Ceyhan Xətəşadı, Nur Xətəşadı Official. Aha, Vəfa Rəşidova. Psixolog Vəfa Rəşidova. Psixolog Vəfa Rəşidova. Nayda Orucova'da ki, Instagram'da belə əməkdar artistsən, ama Instagram'ın xalq artistsən. Yusuf Hanım, yalnız sizin için. Follow göndərəcək sizə. Bəli, İsmət. Onun için dostlarımız sizin ne kadar olacak. Samir Bayramlı, DTV, bizim Instagram səhifəmiz belədir. Yusuf Məlim, biri sizdə bizim proqramımızda bir ötəri yan aldığımız mövzular da olur. Daha çox mövzularla qanqaraçılıq yaratmırıq. Yəni, verilişimiz elə bir vaxtda efirə yayınlanır ki, ama biz ötəri insanları mariflendirib, müəyyən məsləhətləri bura gələn qonaqlarımız verirlər. Deməli, biz valideynə qarşı dünən də biz Nurayna xanımın verilişində idik. Ceyhan bəy də, Nayda xanım da, mən də başqa bir efirdə. Məsələn, bizim də təsadüfdən bugünkü mövzumuz valideynə qarşı diqqət və ya diqqətsizlik. Bax, bu şeylərdən danışırıq. İnsanlar var ki, doğrudan valideynlərinə qarşı çox diqqətsiz olurlar. Yəni, ana nə yedi, nə içdi, ata hardadır, ana hardadır. Doğrudan belə elə övladlar var ki, vecinə deyil, vəfa. Bax, psixolog kimi bir fikir bizi deyil. Elə insanlar da var ki, anadan, atadan ayrı qala bilmirlər. O ana ata ki var, övladları onlara qarşı diqqətsiz olurlar. Bax, onlar övladlarına qarşı ömür boyu diqqətli olublar. İçərsən olur, içərsən də qardaş. Yox, diqqətli olublar. Diqqətli olublar, əksin olur da. Siz diqqət
qayğı gözəl şeydir, amma ki o aşılı bağlılıq var, valideynlərdən aşılı bağlılıq, asılılıq. Əslində bu artıq abartıdır da, bu artıq bir psixoloji narahatçılıqdır. Olmamalıdır. O qədər yox, əlbəttə ki. Çünki biz bilincaltımızda başa düşürük ki, nə zamansa atamızı, anamızı itirəcəyik də. Biz bunu bilirik, bu xislətdən, insan xislətində. Yəni, bunu hər dəfə deməyə ehtiyac yoxdur ki, biz onsuz da bilirik. Şuraltı bilirik bunu. Amma qorxuruq dilimizə gətirməyə. Və ona görə də o aşılı bağlılıq, asılılığı olanda ana, ata həyatını dəyişəndən sonra həmin o insan ciddi depresiya, ağır depresiya yaşaya bilir. Məsələn, sonradan artıq onlar adaptasiya dövrləri geç keçir, toparlana bilmirlər. Amma qaydasında olan asılılıq, qaydasında olan münasibət, bağlılıq, diqqət, qayğı o boyda fəsad vermir. Yəni, dərin fəsad vermir. Ona görə deyirəm ki, o qədər lazım. O qədər lazım deyil. Ümumiyyətlə, sevəndə də, hörmət eləyəndə də, dostluq eləyəndə də, yaxşı münasibət bəsləyəndə, yaxşılıq eləyəndə də aşılısını eləməyəcək. Çünki sonradan həddindən artıq lazım deyil. Hər şey ifratı olmamalıdır. İfratı, bəli, olmamalıdır. Mənim ata-anam, hamımız birliyə şirin, mənim nəvəm götürəm, başlayan varmı, deyirəm, sənə qurban olum. Sənə o qədər deyirəm, sənə qurban olum. Anam mənə deyir, bala, çox istəmə deyir, çox istəmə. Mənim o yadındadır. Deyir, biraz ilə laqeyd ol. O gözəl söz deyir, gözəl. Amma siz laqeyd evlat deyirsiniz, Yusuf Məlim. Mən sizin evinizdə oldum. Biz Cəlləbadda Yusuf Məlimin ata ocağında olduq. Biz keçən yay yol aldıq. Bir də gedərik, Allah inşallah. Bir də gedərik. Yusuf Məlim, valideynlərinə qarşı bilsiniz nədir? Elə bildim ki, qıraqdan baxdım, elə bildim Yusuf Məlimin bir 15 yaşı var, 10 yaşı var. Onların qadasına. Orada mənə o şey oldu, atam da. Yəni, o canındakı şıltaqlığı da elə bil ki, onların yanında oyandı. Onların sonra... Uşaqlığı yadına düşürür. Atam mənim oxuyuram. Atam mənim kürəm belə ovdu orada, orada düşmüşdü. Elə bir, inanın, ay Allah, o mənim heç vaxt tarix o yadına çıxmadı. Özü elə bir sakitləşiblər, danışdılar. İndi necədirlər, yaxşıdırlar? Buradadırlar, yaxşı. Nəyə alıqsa bir 5-6 gün aparacam kəndə inşallah. Sonra razıdan da söz verdi. Gedəcək yəni Allah xüsusən. İnşallah gedərik. İnsanlar yaşadığı olduqca daha çox sakit olurlar. Belə danışmırlar, dinmirlər. Bu da övladlara haradasa pis təsir edir. Bəli, insan yaşad olduqca da daha diqqət istəyir də övladlarından. Amma bir şey var da, o evladı da gəri elə formalaşdırasa, elə həyata versə, o dönsün sənə. Deməsin ki, əşi oturub da, məsələn, Şamaxıda gedərəm də, elə yox, gərək onun olsun ki, uzaqdır, nə olsun ki, məsələ ver, ürəyin orada olsun, içdən gəlsin o qayğı, diqqət. Bu yaxdan da internet sayfında belə bir yazı, video deyəsəm paylaşmışlar, yoxsa yazı oxudum, gəldim uşaqlara danışdım. Belə bir kişi olur, Türkiyədə olmuşdu, onun telefonu olur, 9 uşaq olur, telefonu olur evdə. Günlərlə bunun telefonuna zəng gəlmir. Kişi elə bilir ki, telefon xarab olur. Gətirir ustuya telefonu. Kibəs mənim telefonumu düzət, mənim uşaqlarım yəqin məndən nigarandılar, zəng zəng vurmurlar. O da telefona baxır, bir axıqsa telefonunuzu işləyir, ay dayı. Bir ola bilməsi işləyirsə, bəs mənim uşaqlarım bu neçə gündür mənim bir dəfə də olsun, məsəl üçün axtarmıyırlar, zəng vurmuyurlar, ayaq sənə haradasan, nə yemsən, nə işimsən. Yəni, telefon sosial, mənim bizim telefonumuz işləyir. Yəni, bunun sosial şəbəkələrin birində olsun, çox pis olur. Yəni, bəs zəngənə söz, vaxt yoxdur gedə bilmirsən, başın qatır. Bəs zəngənə söz, bir kəlmə zəng gedib insan xəbər almazmı? Əslində, məsələ, həyatda ən çox itirən insanlar da elə evlatlardır da. Məsələn, adam var ki, anasının duasını alır, bütün qapılar ona açıq olur. Həqiqətən bu belədir ha. Və yaxud anasının bir əlindən öpür, alnına qoyur. Sabahsı günə onun üçün elə bir şeylər verir ki, Allah heç şey, özü də yatıb yuxusunda görmür. Adam var ki, amma o şeyləri, siz dediyiniz kimi də, ana, ata, o qədər də... Bir işlərim 700 getmir, çörəyim daşdan çıxır. Bir getmə anandan atıb, bəli. Bəli, sən valideynlərinə qarşı haradasa... Bu bir mənalıdır. Yəni, həqiqətən bu belə də, bir yanı olmuşsan. Onların halallığını almamışsan. Siz danışırsınız, mən çox heyslənirəm ki, mən çox gənc yaşlarımda edirdim onları. Və indi deyirəm ki, mən indi bax elə evlatlara baxıb, deyirəm ki, heç nə istəməzdim, quru nəfəsi gələrdi, gedərdi, həm atamın, həm anamın. Neçə yaşında dünyalarında işləməzdim? Mən gənc idim, mən minus doqurdum. İkisi də darbadar əmədə gedir. Hələ bir neçə ildən sonra bir-bir dağıcı getdilər. Yəni ki, mən çox gənc idim. Mədə darıxdığım məqamlar olur. Çox. Mən indi onların nəfəsini, onların baxışlarını, onların... Nə bilim, ürəklərini axtarıram, çox ehtiyacım var onlara ki, mən
halım pis olanda, mən keyfsiz olanda, mən xəstə olanda çox istərdim yanımda olsunlar, əllərini çəksinlər mənə. Ancaq heyflər olsun. Ula qaydım oğlumuz. İlla ki, insan xəstə olanda çox, istəyir çox valideyn. Ağır, çox mənim üçün ağırdır. Mən indi özüm valideyn olsam da, ancaq mən hiss edirəm ki, mənim üçün indiki halımda, indiki vaxtımda çox ehtiyacım var. Kəşfi yanımda olardı anam. Çox ehtiyacım var. Ən çox kim üçün? Anaya da, ataya da. İkisi üçün də. Təxarətim, təxtim, tacım olmaya. Heç kimsəyə ehtiyacım olmaya. Razıyam ki, baz xərazım olmaya. Dərdlərimə yana ola yanımda. Kaş atam ola, anam ola yanımda. Sular kirimi hər tərəfə axmaram. Haq deyəndən bir kənara çıxmaram. Bir gözələ də göz ucu da baxmaram. Öz sevgilim sonam ola yanımda. Atam ola, anam ola yanımda. Bundan həyatda gözəl bir... Həm təsəllisizdir, həm doğru insanı yaşa. Dostlarım var, mənə Yusin arada söhbət edir. Ayısı, sən atın, anın deyir, mülayim adam deyir. Amma bizimkilər elə deyil, deyirəm xeyr. O belə bir axırda söz var, deyir ki, deyir ana mənə bir layla sal, uzatmıram. Axırda deyir ki, söhbət, gözün könlün toxdur. Nadan bilməz, sözün oxdur. Ata ananın pisi yoxdur, lənət pis övlada gəlsin. Oğulsansa, elə yaxşı mülayim atana ilə dolanmaq nə var? Atana da yaxın. Demək, o əgər mülayimdirsə, sən də mülayim olasın. Əgər o biraz əzazi insansa, sən də əzazısın. Çünki sən onları törəməzsin. Ona elə oğulsansa, atana pis deyilmə. Yox, hər halda valideyindir. Məsələn, mən... Valideyini seçmirlər. Onların pisi yaxşısı olmur. Valideyindirlər. Məsəl üçün, mən anamla... Bilirsən də bu xarici ölkədə olanda, Allah rəhmət eləsin, orada olanda çox deyirdim ki, istəyirdim ki, hamısı yanımda olsun uşaqlarının da. Deyirdim, bax, kimi istəyirsən gətirə bilərəm, kimi istəyirsən zəng eləyə bilərəm, gəlsin. Hamısını xarici pasport düzəltmişdim. O iş başımın o qarışıq vaxtında, buradakıları da yaddan çıxartmamışdım, hamıya düzəltdim ki, birdən işdir, şayətdir. Ehtiyac olar. Kimsə deyər ki, tutaq ki, Yusif gəlsin. Ha, Yusifin, məsəl üçün, pasportu yoxdur, ondan bir ay gözləmək lazımdır. Tez bazar almaya pasportu düzəltdim ki, birdən istəyər, o istəyə ürəyimdə qalar ki, niyə falan kəs gələ bilmədi. Yaxşı evlasın. Çox gözəl evlad olub, çox. Samir, həmişə anasın başında. Hər insanlar o cür mərasım təşkil edir. Balalı üzə alasın. Gördüm, Allah əvəz edir. Əslində 10-11 gün. Biz olduq o xarici ölkələrin birində, təsəvvür edin ki, deyirəm ki, yaxşı ki, mən oldum orada. Ya, istəyirdim ki, kimi istəyirsən gəlir, heç kimi istəmir, deyir ki, sən qal yanımda, həqiqətən. Və bacardığım qədərdir, elə bir şey qalmadı ki, ürəyimdə deyim ki, mən bunu eləyə bilmədim axı, kaş ki, bunu eləyərdim. Allah qarşıma elə bir insan çıxartdı ki, yəni o məqamda, bəlkə də deyərdim ki, ay, kaş ki, bunu eləyərdim. Məsələn, siz hadisələr bilirsiniz də, kaş ki, bunu eləyərdim, mən bunu hardan alıb eləyərdim, ürəyimdə qaldı. Anında elə bir insan Allah göndərdi ki, mənə, dedi ki, sən otur yerində. Elə bir qapılar açıq edir. Yəni, otur yerində, mən sən ki, bunu ürəkdən istəmirsən eləmək. Yəni, həqiqətən də, yəni, bilmədən kör-körani mən orada, məsələn, qol çəymişdim ki, sonradan bildim ki, nə qədər... Sən demə, bunu xərçdir. Mən elə bilmişəm, günü 100 manatdır, məsəl üçün. Sən demə, günü 1000 manatıymış. Amma mən onu ürəkləyəm, orada qol çəymişdim ki. Sonra biləndə, deyirəm, əşi, bunu da nə olub ki, yoluna qoyarıq, eləyərəm. Özü də gəldi, yoluna düşdü, görsən. Və bir də oturduğum yerdə gördüm, kimsə gəldi ki, mən gəlmişəm sizə kömək eləməyə. Deməm, onu ikisindən istəmişəm, deməm bunu. O elə belə söz deyil ki, deyirlər ki, sənin ürəyivə görə Allah versin. Allah versin. O elə belə söz deyil. Doğrudan elə belə söz deyil. Doğrudan da Allah insanı öz ürəyinə görə verirmiş. Verir. Herkes öz ürəyinə. Bu elə belə. Bunu sadəcə o qədər üzr istəyirəm, adiləşdirib insan. Amma yox, adiləşdirdikcə onun dərin mənası var imiş elə. Valla. Herkes kendi kalbinin ekmeğini yer. Mən, bax, bizim həmkarımız, onun da balası nur içində yatsın. Afaq Gəncəli, o övladı ilə bağlı bu şeyləri yaşayanda mən mütəmadi izləyirdim onu. Elə bilirdim ki, o hadisələrin içindəyəm. Allah göstərməsi, gəlin, nişmələğini qurbamsınə. Mövzumuz budur deyə, mövzumuz budur deyə, isməm, yəni özüm o hadisələrin içindəydim. Və məsələn, biləndə ki... Çox güclü
Çox güclü xanımdır, Afaq xanımdan çox salamlayıram. Və biləndə ki, məsələn, Afaqı tanımayan, bilməyən, məsələn, mən onu efirdə izlədim. Məsəl üçün, kimsə ona da bu şeydə kömək eləmək istəyib və eləyib də. Bugünə qədər də bildiyimə görə Afaq xanım bilmir o kimdir. Mən məhtər qaldım, görürsən, yeryüzündə belə bir insanlar varmı? Və hadisə mənim başıma gəldi. Düzü, mən bildim kimdir, amma elə o səhvkili bir şeylərdə mən yaşadım. Yəni, məqsədimiz burada indi bu şeyləri danışmaqda odur ki, valideyn dünyanın sonu deyil. Yaxşılıq qalıb və valideynlərinizə qarşı yaxşı olun. Yaxşı nəvəzi yoxdur dünyada. Yaxşının gözləri toxdur dünyada. Yaxşı ki, yaxşılar çoxdur dünyada. Hələ dünyamızın axırı deyil. Həqiqətən dünyanın axırı deyil. Yaxşılar var, bəli. Siz... Nələr var imiş sizdə. Və vəfa, bir şey də var, Çeyhan. Məsəl üçün, insan var ki, həyat yoldaşına görə, xanımına görə, məsəl üçün, anasından, atasından keçir. Silir onlar, var cəmiyyətimizdə. Ətrafımızda da var, bu məqrabamızın içində də var. Yəni, bu şeyləri gözümüz görür. Biri var, kimdənsə eşidəsən. Yəni, fakt olaraq, hər birimizin qohumunda da var. Dostlarımızda da var. Bilirsən ki, həyat yoldaşına görə, məsələn, arvadına görə, uşaqlarına görə, anasını da üstündən xəyat çəkir, atasın. Elə insanların o tarix deyiləri təkrarlanır. Elə insanların başına gəlir. Gəlir qabağına. Öz qabağına. Elə birinci onları silən elə o vazgeçdiyi insan olur. Ona görə ki, vazgeçmişdi. Anasına görə ki, o xanıma görə var. Elə onu birinci vuran elə o xanım olur. Həyatda ondan vazgeçən birinci elə o xanım olur. Kimə görə ki, arvadına görə ki, keçib anasının atasından? Bəli, kitabları da var. Zaman dönəcək, valideynə bitirilənindən sonra elə onu o zərbəni həyat yoldaşı vuracaq. Belə bir tamaşa da var, yazıları da var. İnanırsınız, baxırsan ki, əvvəldən deyirsin ki, evladı gəldi, evləndi, atanasına baxmadı. İnanırsan, belə bir baxmışdı mən haradasa. Oturdu ki, axı deyir, xanım deyir ərinəki yoldaşına ki, bax, niyə biz böyütdük, boya başa çatdıq, evladımız bizi belə-belə atdı, bizə baxmır. Deyir, heç bir şey danışmır, çünki vaxtıkən mən də elə olmuşam bir atanma. Onun da başına elə bir şey gəldi. Tarix təkrarlanır. Tamaşalarda da bu göstərilir hər zaman. Bəli. Hər bir yazılarda da göstərilir. Fırlanır hərlərin. Sadəcə, biraz gec-tez məsələsi var. İndi mən bir şey deyim. O vaxt idi, elə bil gec olurdu hər şey. İndi çox tezləşir. Bu son zamanlarda hər şey elə tez baş verirdi. Valla elə tez olur ki. İndiki dövrdə əvvəlki zaman arasında çox böyük fərq var. Mən indi oturam, bəzən fikirləşirəm ki, biz yenə yaxşıdır, biraz əvvəlki o ədəbərkandan, əvvəlki tərbiyədən bir şey götürdük. İndiki böyüyən cavan nəslə, gəncliyə mənim ürəyim ağrıyır. Kimdən götürsünlər, nə götürsünlər? Onlar nədən götürsünlər? Hamısa şamil eləməyə. Hamısa təbii ki, şamil eləməyə. Amma qəbul edək ki, bu dəqiq hal-hazır gənclərin tam psixolojisi tərbiyədir. Məsələn, mənim öz həyatımdan, bağışlayın məni, övladlarımın dostlarına mən baxıram, həsəd aparıram. Mənim öz dostlarıma baxıram, müqayisə edirəm, deyirəm, bala, sizin qadalarınızı alım. İndiki dostluq çox möhkəm olur. Mənim dostlarımdan övladlarım dostları çox etibarlıdır. Mən ona elə alqış deyirəm. Və görürsən, yəni hamını elə deyil. Nə gözəl. Hamı da elə deyil, əqiqətən. Hər cavabı elə deyil. Valideynə qarşı diqqətdən və ya diqqətsizlikdən danışırıq. Məsəl üçün, bir də görürsən, ana ilə ata ayrılıb. Ayrılıb da bunlar, ata-ana ayrılıb. Burada övladların günahı nədir? Övlad anaya qarşı, onların ikisinin bilə-biləcəyi məsələdir bu. Mənim niyə atama qarşı münasibətim soymalıdır və yaxud anama qarşı münasibətim niyə soymalıdır? İkisi bilər bu məsələni. Onların həyatları düzəyir vəfa. Bəzən ana ilə ata ayrılandı, məsələn, oğul olsun, qız olsun, deyir, yox, anamdan ayrılıb məsəl üçün. Mən atanı pis deyirəm və yaxud anamı pis deyirlər. Amma əslində bu da... Çünki evlad vəkil obrazında olmamalıdır orada. Ata düzdü, ana səhvdə, ata səhvdə, ana düzdü. Onsuz da evlad böyüyüb, başa düşür ki, təqsir kimdədir. O həyatı başa düşüncə... Nadir, təqsir olsa belə də, amma yəni övlad qarışmamalıdır. Qarışmamalıdır. Onların həyatları olur. Çünki onların yaşadıqları olub, gözəl anları olub, gözəl günləri olub. Qayğılı, qayğısız, yəni bu şeylər, onlar özləri, onlardan başqa onu heç kim bilmir. Evlad bilə bilməz onların daxillərində, bilə bilməz, bəli. Moskvadan yazırlar, maraqlı mövzuya toxunmuşsunuz, təşəkkür edirik hər birinizə. Deməli, Yusuf müəllimdən analarımız üçün imkan olsa, İFA 93-30, hər gün yazır ki, işimi gücümü atıb sizi izləyirəm. Samir, çox sağ ol, təşəkkür edirəm.
Sonra mən sizə təşəkkür edirəm, bir izləyicimiz yazır. Sonra 50-32 nömrəsindən İjeviski şəhərindən izləyicimiz yazır. Rusiyadan yazıram sizə İjeviskidən. Bugünkü verilişiniz super. Super, təşəkkür edirəm. Sonra bir izləyicimiz, bu da Rusiyadandır, 98-99. Samir, sizi və qonaqları salamlayıram. Nə yazır? Yusuf bəydən analarımız üçün ifa istəyir, Tümən şəhərindən yazır. Valid. Valid yazır bizə. Təşəkkür edirəm Valid bəyə. Baxaq. Kimlər yazır? Elşən müəllim yazır bizə. Hərdan yazır? Elşən müəllim də bizə yazır, göndərir 47-27 amma yazmayıb. Hansı bölgəmizdən yazır? Tərtərdən Günlar yazır. Sonra Ateş Kazımov Peterdən yazır bizə. Ateş Kazımov Peterdən, Samir, sizin verilişinizi çox bəyənirik. Qonaqlarınıza salamlar. Hər birinə ayrı-ayrılıqda Peterdən Ateş müəllim Ateş Kazımov. Bizi salamlayırıq sizi. İfa təqdim edəyək, çünki birazdan sonra reklamlara ayrılacaq. Çünki mən həmişə ağların içində gəldim. Körpə olaydım, bəli, ayana. Kaşki körpə olaydım, ayana. Lap belə mövzumuzdan istisə düşür. Bəli. Bəli. Ata ana olan bilir, nələr çəkir ata ana. Buyurun. Balam laylay salam bilir, nələr çəkir ata ana. Gecə yatmır, gündüz yatmır. Ana evdə, çoxu deyir ki, anamsa. Amma ata da çöllərdə axı. Bir çək çörək atarım. Mən bunu Ümumi Azərbaycan çözürüm. Maşallah, indi bu dəqiqə qadın kişi 50-50-dir. Qadın gətirir kişiyi, kişi gətirir qadın gətirir. Amma biz köhnə vaxtdan danışırıq. Sovet dönəmdə adətən bizim anamız evdə. Məsələn, mənim anam 10 uşağı böyüdüb. Ancaq kişinin əlinə baxdı. Hə, atam gətirirdi, anam da bişirirdi. Biz də yavaş-yavaş sökürdük. Buyurun, İsmi müəllim. Buyurun.
Bəli, əziz tamaşaçılar, reklamlardan qayıtmışıq, amma biz burada Silk Plasterin, burada maye divar örtüklərinin kataloqunu göstərdim qonaqlarımıza ki, bax, baxın, hər rəngi var, yəni bilməyənlər bilsin ki, əslində bu dəqiqə bütün, belə deyim də, hər kəs, bax, bu maye divar örtüklərinə müraciət eləyir, bax, baxın, bax, bu qaydada yataq otağı üçün, qonaq otağı üçün, ondan sonra, bax, bu, buna bax, təqdim edeyim. Tərkibində zərli var, sonra başqa rəng çaraları ilə qarışığı var. Çox gözəldir. Yataq otağı üçün, qonaq otağı üçün, mətbəx üçün. Bax, bizim studiyamızın divarları başqa çeşiddir, amma bizim mətbəximizdəki divar tamamilə başqa bir bunun növünə aiddir. Qiymətlər də çox ucuzdur. Bizim nömrələr röyə təqdim elə. Yəni, xeyr, əlbəttə Bakı şəhərində və Azərbaycanımızın bütün regionlarında Silk Plaster xəbər alın. Əvvəla xəbər alanda da sertifikat tələb edin. Çünki bu malın reklamlarından istifadə edib, saxtasını da bazara çıxardıblar. Tamam, təşəkkür edirik Silk Plasterə və yekunlaşırıq, amma yekunlaşmadan öncə... Aha, bayaları Yusuf bəy gözəl şeirlərdədir sözdə və sonra o mahnısını oxudu hələ bilgi, çox ana haqqına bəli mənim yadıma düşdü Nəbi Xəzrin sözləri nəğmə olmaq istəyirəm ayana mən səslənim batma dərdə qəməsən yox hayval anan qurban boyuna sən onsuz da mənə sonsuz nəğməsən bu doğrudan da çox gözəl sözlərdir o anayataya qarşı bu diqqətdir Allah bütün Bəli, deməli, bizim bir Yaşar Əhliman kişinin oğlu, bilirsiniz, şair Yaşar, yazır, hər gecəm çevrilib qəmə kədərə, dərdimi götürmür nə dağ, nə dərə. Allahım, atamın dərdinə çarə eylə, içimdəki yanğını söndür, atama toxunma, gəl mənə öldür. Yaşar, Allah atava da şəfa versin. Yox, ata da istəmək. Bəli, ata, ana, onlar bizim baş... Biri sağ gözümüzdür, biri sol gözümüzdür. Bəli, yekunlaşırıq. Qonaqlarımın hər birinə təşəkkür edirəm. Respublikamızın əməkdar artisti Nahidə xanım Orucova, o cümlədən tilə aparıcı Azərbaycanda fast food-un... Fast food nə idi? Fətr yadını... Fast food... Tez yemək, tez bozumuzun banisi Ceyhan qardaşım və psixolog Vəfa xanım Rəşidova... Yəni, yolda olanda, yəni gedir dayı, Türkiyə gedir. Xoşbəxt olsun. Və əməkdar artistimiz Yusuf Mustafayev qonağımız oldu. Əziz tamaşaçılarımız proqramımıza Silk Plaster, maye divar örtüklərinin o cümlədən tərtərdə yetişdirilən rekord günə baxan tumlarının, rekord məktəbli kökələrinin və xanımlarımızın əyninin bəzəyi olan, həqiqətən də Lady Charm mağazalar şəbəkəsinin sponsorluğu ilə baxdınız. Qeymimiz Ozandan idi, 050-055-302-17-17 əlaqə telefonlardır. Saç düzümə görə də Karizma salonunda çalışan Mirustaya təşəkkürümü bildirirəm. Qonaqlarımıza təşəkkür edirəm hər birinizə. Yolunuzu yenə gözləyəcəm. Sonda... Allah sənə qurban olun. Məni bir də cavan eylə. Sabah görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın.